İqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir. İsmailı'da bu ad altında elmi konferans keçirilib. İsmailı rayonu icra hakimiyyəti və Azərbaycan Dövlət İqtisad Universitetinin birgə təşkilatçılığı ilə keçirilən konferans müasir Azərbaycan dövlətinin qurucusu Heydər Əliyevin anadan olmasının 95 illik yubileyinə həsr olunub. İştirakçılar şəhər mədəniyyət mərkəzində Ulu Öndərin həyat və fəaliyyətindən bəhs edən rəsm və kitab sərgisinə baxıb. Daha sonra ümummilli lider Heydər Əliyevə həsr olunmuş film nümayiş etdirilib. İsmail rayon icra hakimiyyətinin başçısı Mirdamət Sadıqov Heydər Əliyevin Azərbaycan dövlətinin inkişafı, xalqın tərəqqisi naminə çoxşaxəli fəaliyyətindən, ölkə iqtisadiyyatının inkişafına göstərilən dövlət qayğısından danışıb. Bugün Prezident İlham Əliyevin bu inkişaf xəttini uğurla davam etdirdiyini diqqətə çatdıran natiqlər əldə edilən nailiyyətləri uğurlu siyasətin nəticəsi kimi dəyərləndirib. Konfransda həmçinin Azərbaycanda və dünyada elm və istehsalatın vəhdəti istiqamətində aparılan işlər, qazanılan uğurlar, həllini gözləyən problemlər və gələcək hədəflər müqayisəli şəkildə ətraflı təhlil edilib.